olsa, yenə yolum ünüm sənə. Can vətənim, ana yurdum, qurban olsun canım sənə. Dil açanda ilk dəfə ana söyləyirik biz. Ana dili adlanır bizim ilk dərsliyimiz. İlk mahnımız Laylanı anamız öz südü ilə içirir ruhumuza bu dildə gülə-gülə. Bu dil tanıtmış bizə bu dünyada hər şeyi. Bu dil əcdadımızın bizə miras verdiyi qiymətli xəzinədir. Onu gözlərimiz qoruyub nəsillərə biz də hədiyyə verir. Bizim uca dağların sonsuz əzəmətindən, yatağına sığmayan çayların hiddətindən, bu torpaqdan, bu yerdən, elin bağrından qopan yanıqı nəğmələrdən, çiçəklərin iyindən, güllərin rənglərindən, min düzünün muğanın sonsuz genişliyindən, ağsaçlı babaların əqlindən, kəmalından, düşmən üstündə cuman, o qıratın nalından, qopan səsdən yarandın. Sən xalqının aldığı ilk nəfəsdən yarandın. Ana dilim səndədir, xalqın əqli, hikməti, ərəb oğlu Məcnunu dərdi səndə dil atmış. Ürəklərə yol açan Füzulinin sənəti, ey dilim, qüdrətinlə dünyalara yol açmış. Səndə mənim xalqımın qəhrəmanlıqla dolu tarixi varaqlanır. Səndə neçə min illik mənim mədəniyyətim, şan şöhrətim saxlanır. Mənim adım sanımsam, namusum vicdanımsam. Bu dil tanıtmış bizə bu dünyada hər şeyi. Bu dil əcdadımızın bizə qoyub getdiyi ən dəyərli mirasdır. Onu gözlərimiz tək qoruyub nəsillərə biz də hədiyyə verək. Ey öz ana dilində danışmağı ar bilən fasonlu ədəbazlar, qəlbinizi oxşamır qoşmalar, telli sazlar. Qoy bunlar mənim olsun, ancaq vətən çörəyi sizlərə qənim olsun.